biz, bax mən, Nasibəri xanım, bizim musiqiçilərimiz, biz fəxr edirik ki, biz heç kimin cibinə girmirik. Əlbəttə. Və halal pulumuzu qazanırıq. Və bizə heç kim, biz özümüzü heç ara, belə deyək də, heç nə eləmirik ki, bizə kimsə artıq nəsə versin. Biz, bizə yalvarırlar. Nasibəri xanımı 6 ay qabaq xahiş edirlər. Nasibəri xanım, bir baxın görün, vaxtınız varsa, Nasibəri xanım deyir, vaxtım yoxdur, onda Nasibəri xanıma uyğun vaxta məclisi salırlarsa. İçirdilər başqa tarifə. Bu bizim xoşbəxtliyimizdir və mən fəxr edirəm ki, biz gözəl bir sənətlə məşğuluq, öz halal pulumuzu qazanırıq və mən sizin hamınızdan xahiş edirəm, o zəhmətimizi bizə halal edin. Ona görə ki, sizin məclisiniz, sizin tədbiriniz, sizin şən gününüz bizsiz keçmir. Ona görə də nə yazırsınız, yazın, nə inirsiniz, eləyin, biraz diqqətlə. Siz başqa baxsaz ölkələrin saytlarına, o gün baxıram mən özbəylərin müğənniləri var da, çox populyar, bizim də dostlarımızdır, Ziyodadır, məsəl üçün, Munisadır. Siz bir baxın, görün onlara, ancaq can sağlığı, çox sağ ol. Elə şeylər yazırlar, baxıram fikirləşirəm, deyirəm ayıb olsun. Çox zaman bəlkə bunu elə özümüz yaradırıq. Bax, yeni il qabağı siz qəşə bir parti keçirtmişsiniz, o qədər adamları yığmışsınız, onu hər il yığırsınız, bilirəm. Hər il toplayırsınız. Əcəb eləyirəm, bunu da başqa bir formada yazırlar və ortalığa çıxartırlar. Elə bundan gedir söhbət ki, bu günah deyil, əylənmişik, Allahın verdiyi bir parça neyməti qoymuşuq ortaya və bu İnstagramdakı bugün hər kəsin əlindədir. Bunu əylənmişik öz boğazımızın, öz əməyimizin. Mən bilməm, mən baxdım amma, elə bir şey görmədim. O yazan var, orada nə qəbahət var ki, onu başqa cür yazır? Nə var? Əvvəlki mahnılarınızdan oxuyurdunuz. Bəli, bəli, bəli. Ceyhunla birlikdə. Mən hamıya saygı.